Şirvanda üzməyə gedən 72 yaşlı kişi Kür çayında batıb. Şirvan sakini Əli Piriyev 15-30 radələrində evindən bir qədər aralıda Kürün Hacı Qəhrəmanlı qəsəbəsi ərazisindəki sahilində çimmək qərarına gəlib. Yanındakıların təkidinə baxmayaraq suya tullanan Şirvan sakini bir müddət sonra batıb. Fövqəladə Hallar Nazirliyinin Muğan Regional İdarəsinin dalğıc xilas ediciləri axtarışlara cəlb olunublar. İşlədim, qonşular zəng elədi, atın Kürdə simir. Dedi, nədir, axır Kürdə, ağız aşağı getdi, gəl kömək eləyin. Mən gəlincən gəldim, dedilər ki, yoxdur, axı başa çeylənmədi, çıxardənmədi, nə qədər çağırdı, əlinə şər elədi ki, çimirəm, Kür otaya keçsəm. Ondan sonra görən olmayıb, axı baxı aşağı, Kürün aşağı getdi. Həmişə gəlir, burada uşaqlar Kürdə keçib də burada böyüyüb, elə vaxtdan üzürdü, otaya otaya keçib gəlirdi. Hərdən bir ildə bir dəfə belə sudurqası olurdu, yüngül varı. O da indi ola bilər ki, suda sudurqası da tuta bilər. Faktla bağlı aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır.